Hətta mən keçən dəfə belə bir xəbərlərdə də eşitdim ki, Çinli alimlər güclü işləyirlər ki, teleportasiya üzərindəki bu aktiv olmalıdır. Çünki bir neçə testlər hətta eləyiblər. Hətta bunun nəticələrinə belə qədər var. Sadəcə bu cəmiyyətdən hələ ki gizlədilir. Bəli. Görək haçan aşkar olacaq. Əlbəttə. Bax, dünyada bir çox cəmiyyətlər və təşkilatlar vardı. Misal, burada bilmirəm, az-çox indi YouTube-da insanlar görür və görmür. Misal, göstərirlər filan masonlar, nələr. Bəzi cəmiyyətlər zaten bu tipli sistemlərdən istifadə eləyir. Magiya, sehr və cadu. Cadular. O cəmiyyətlərə qoşulmaq istəyirsənsə, mütləq dini inancın və ya Tanrıya inancın olmalıdır. İnancsız biri götürülmür. Bir. İki olaraq orada bir çox qara magiyalardan istifadə olunur və bu cür qara magiya və ağ magiya nədir? Onları da izah eləyim sizə və magiyanın növlərini izah eləyim istəyirsiniz. Mənə ağ magiyanı birinci deyim, çünki mən heç ondan xəbərim yoxdur. Ağ magiya, bax belə deyim, 7 dənə boyut vardı spiritual sahədə. Aydındır? Spiritual sahədə 7 boyut vardı. Aləm deyək də. Bunların birinci boyutu minerallar, duzdur, daşdır, torpaqdır. Belə də kristal daşlar, minerallar, torpaq. Yəni ilk yaranma, yer kürəsinin ilk yaranmış maddələri. İkincidə gəlir artıq nələr? İkincidə gəlir viruslar, bakteriyalar, tək hücrəlilər. Üçüncüdə gəlir bitkilər aləmi. Dörddə gəlir heyvan və insan. İnsan da axı məməlilər sinifinin bir üzvüdür, ali varlıqdır. Dördüncü etapda gəlir ruhsal rəhbərlər. 4-cü insan idi, 5-də gəlir ruhsal rəhbərlər, ali ruhlar, cinlər, mələklər. 6-cı səviyyə qanunlardır, 7-ci səviyyə tanrılıq boyutudur, aləmidir. Bu bizim dövlət qanunu deyil də, yəni. Dövlət qanunu deyil. Dünyanın bu qanunu. həmin o həm dünyanın, Sistemin. həm də sistemin, o spiritual dərslərdə elə bu dedim, o akademiya var, parapsixologiya. Orada ilk öyrənəcək şey bu 7-dir. Bax, 7 dənə şəfalanma üsulu vardı. Yəni sən daş, duz, mineral maddələrlə, məsəl dəmir, çinko, kalsium qəbul edib şəfalana bilərsən. Xəstəliyin düzələr. 2. Sən hücrələr, bakteriya və viruslarla şəfalana bilərsən. 3. Bitkilərlə fitoterapiya zaten dərmanların əsas tərkib hissəsi şəfalana bilərsən. Heyvan və insanlar tərəfindən şəfalandırıla bilərsən. Şamanlar bunlardan da istifadə eləyirdi. 5-ci səviyyə ruhsal rəhbərlər, cinlər, mələklərdir.